Baş əyməyir hüzurumda bu. Yoxdur vicdanında qanun qorxusu. Şair, hökmü davrın hüzurundasan. Bunu sizsiz belə düşünürəm mən. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Kılınclar tokkuşup iş gören zaman, neyler dediğiniz kuru bir vicdan? Vicdan dedikləri bir həqiqətdir. Beşiyi, məzarı əbədiyyətdir. Bəs zindan necədir? Qaranlıq zindan. Soyuq məzara da zinətdir insan. Yana göylərdədir şair xəyalın. Əzəldən hüdudu yoxdur kəmalın. Aha! Sınıyırdım idrakinizi. Doğrudan bir şair görürəm sizi. Xoşbəxt xalq eyləmiş sizi yaradan. Dünyada qalacaq yalnız yaradan. Çox gözəl, çox gözəl. İnanın ki mən sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərin bu saatı və ulduz o ay sizə tapşırılsın bugündən gərək. Ancaq bir şərtim var. Buyurun görək. Gərək Fars dilində yazsın sənətkar. Farsın öz qüdrətli şairləri var. Nə çoxdur onlarda böyük sənətkar. Bizim bu dağların oğluyam mən də. Az-az uydururam yeri gələndə. Yaxşı, gəl götür bu inadından. Bu qədər naşükür olmasın insan. Aldada bilməmiş dünyanın varı, bir məslək eşqi ilə yaşayanları, mən illər bağında azad bir quşam. Mənsəbə, şöhrətə satılmamışam. Yaxşı da, ayağı çarıqlı kiçik bir ölkə, böyük firdevsilər yaratdı bəlkə. Günəşi örtsə də qara buludlar, yenə günəş adlı bir qüdrəti var. Görünür, günəşə iştiham vardır. Günəşdən gizlənən yarasalardır. Vaqif məşhur şair, Qarabağ xanlığının müdrik vəziri idi. İran şahı Ağa Məhəmməd Şah Qacar Azərbaycana hücum eləyəndə Şuşada əvvəlcə Vaqifi öldürməyi qərarı aldı. Çünki Vaqifin səsi xalqın səsi idi. Razısan? Razıyam böyük hökmdar. Mərhəmət sahibi olur ağalar. Eyb etməz, sizə də çatar bir əvəz. Qatır cinsisiniz, doğub törəməz. Vaqif, indi get, saray həyatını büsbütün tərk et. Gərək yaşamasın qədrini aşınas. Sənsə həqiqətin ağzına daş bas. Mən az görməmişəm bu sarayları. Burada göyə çıxan ahuvayları. Görmüşəm şahların vəfasını mən, xanların zülmünü, cəfasını mən. Görmüşəm zamanın min ruzgarını, dustaq anaların göz yaşlarını. Nifrət, qan çanağı, taclara nifrət. Var olsun azadlıq, bir də məhəbbət.